Forumumuzun növbəti günüdür və bugün artıq 14 dekabr bizim növbəti qonağımız Vüsalə xanım Əmir Aslanova, Ahəng Psixologiya İnkişaf və Rehabilitasiya Mərkəzinin rəhbəri, eyni zamanda psixolog və gözəl speaker. Vüsalə xanımın bugünkü Rənglər İnsanlara Psixoloji Təsiri mövzusunda seminarını izləməyinizi dəvət edirəm və slaytlarını təqdim edəcəyik və bugünkü mövzuyla bağlı növbəti suallarınız olsa, seminarın sonunda suallarınızı Vüsalə xanıma yönləndirərsiniz. Buyurun Vüsalə xanım, sözü sizə verirəm. Təşəkkür edirəm Kənan bəy. Hər kəsi salamlayıram. Xoş gördük əziz izləyicilərimizi. Biz axşam olduğu üçün səsimdə biraz problem ola bilər. Yəni üzrlü sayın, çünki bütün günü danışırıq. Axşamınız xeyir olsun. Deməli, biz bugün səhər-səhər görüşdük və çox gözəl bir mövzuya toxunduq əslində. Dediyiniz kimi, problemsiz, xəstəliksiz, narahatlıq keçirtmədən bir söhbət aparacaq sizdən. Əslində, mən bir günlük təlimləri hər zaman bir profilaktik təlim kimi düşünürəm. Yəni, burada öyrədici tam xarakter olmasa da, amma nəyisə informasiya çatdıra bilirik, necəsə öz hisslərimizi bölüşə bilirik və ən əsası enerji ötürə bilirik. Mən hər zaman bir günlük görüşlərə belə ad qoyuram. Çünki bir neçə günlük görüş olanda, eyni insanın görüşü olanda artıq ondan nəyisə tam öyrənmək yəni iqtidarında oluruq deyə düşünürəm. Və Kənan müəllimin bu layihəsini alqışlayıram. Yəni, ürəyimi oxudunuz, səhər də dedim, indi də dedim, çox xoşladım həqiqətən ki, psixoloqları birləşdirirsiniz. Və burada əsas bizim məqsədimiz hər psixoloqdan nəsə götürməkdir, hər psixoloqdan nəsə öyrənməkdir və hər psixoloqun ən əsası enerjisini, ruhunu hiss etməkdir bizim işimiz. Və qoşulanları da salamlayıram. Dediyiniz kimi elə çox sağ olun. Bax, arxada da görsənir, Ahəng Psixologiya Mərkəzindəyəm hal-hazırda. Bugün bizim bir yaşımız idi, qeyd elədik. Elə sevinirəm ki, sizin kimi insanlarla keçirdirəm onu. Və çox uzatmadan istəyirəm ki, mövzumuza keçim. Mövzumuz rənglərin insan psixologiyasına təsiridir. Əslində, rənglər haqqında çox geniş danışa bilərik, amma mən bugün dizayner kimi danışmayacağım, mən bugün yəni memar kimi danışmayacağım, mən bugün psixoloq kimi danışacağım. Çünki hər şey bizə təsir eləyir. Biz psixoloqlar bilirik ki, hər şey bizə təsir eləyir. Rənglər də xüsusi təsir eləyir. Məsələn, baxın, Yeganə xanımın köynəyini gördüm və çox xoşuma gəldi. Yeganə xanımın köynəyi, salam, rəng və rəngdir və həqiqətən də ən çox xoşladığım, yəni göy qurşağı yəni düşüncəsi mənə çox xoş gəlir. Hətta mənim müəlliməmin belə bir kitabı var, mən ona çox xoşlayıram, bunu da sizə göstərim. Münasibətlərin Göy Qurşağı adında kitab var. Hökümə xanımın kitabıdır. Mən onu çox xoşlayıram. Mən görürsünüz, sizin köynəyinizə oxşayır. Yəni, eynən o cürdür. Rənglər ümumiyyətlə bizə çox müsbət təsir göstərir. Həmçinin də mənfi təsir göstərə bilir. Ümumiyyətlə, rənglər nə deməkdir? Rəng necə bizə təsir göstərə bilər? Rənglər insan ruhunu həm qidalandırır, həm də insan ruhundan nələrsə alır. Amma bu o demək deyil ki, konkret rənglər var ki, məsələn, qara rəng, boz rəng, bunlar bizə mənfi ötürür. Əslində, bu düşüncə yanlış düşüncədir. Çünki insan xarakteri, 8 xarakter tipimiz olduğuna görə, 8 cür insan olduğuna görə, hələ biz ən azı bunu deyirik. Təsəvvür edin ki, bu rənglərin onun psixologiyasında təsiri də müxtəlif cür ola bilər. Məsələn, insanlar var ki, çox aktivdirlər, çox həyat sevərdilər. Onlar üçün qara, boz rəngin bir əhəmiyyəti yoxdur əslində. Onlar hər rəngdən xoşbəxt ola bilirlər. Demək ki, burada birbaşa insan psixologiyasına təsiri var. Yəni, insan psixologiyasının da xarakterinin burada əsas önəmi var. Ona görə də mən bugün istəyirəm ki, bir-bir rəngləri yavaş-yavaş sizə təqdim edeyim. İcazənizlə slaytlarımıza başlaya biləriksə başlayaq və mən oradan sizə fikrimi ötürüm. Deməli, gördüyünüz kimi rəngləri bir-birinə qarışdırmışıq. Rənglərin insan psixologiyasına təsiridir elə mövzumuz və mövzunun belə deyim də yazar hissəsi mənə aid olduğuna görə əlbəttə ki, rəng seçimi və s. biz birlikdə etmişik psixoloq rəfiqəmlə bərabər və onun da burada dəsti xətti var. Onu da salamlayıram, o da buradadır bizimlə bərabər, Fərdə xanım. Zəhmət olmasa ikinci slayda keçək, mən orada tam fikrimi izah edeyim sizə. Amma suallarınızı hazırlayarsınız, suallarınızı ona uyğun artıq təşkil edəcək və sizə suallarınıza cavab verəcək. Aha.
Deməli, baxın, əslində mən slayt üzərindən heç vaxt təlim keçməyi xoşlamamışam. Nəyə görə? Çünki insanın fikri yönəlir oradakı yazılara və demək olar ki, biz bir-birimizi tam olaraq anlaya bilmirik. Amma mən düşünürəm ki, bunun siz şəklini çəkə bilərsiniz. Ola bilər ki, daha da genişləndirərsiniz, axtararsınız. Məsələn, baxın, orada mən qeyd etmişəm ki, rənglər universal bir dildir. Yəni, rənglərlə biz nələrisə göstərə bilirik. Məsələn, görürsünüz ki, smiley-lər olur və yaxud da müəyyən o ürək işarələri var ki, biz bir-birimizə göndəririk, onun belə rəngini seçirik çox vaxt. Baxırıq ki, hansının rəngi bizə xoş gəlirsə, ondan istifadə edirik. Yəni, əynimizdə, geyinimizdə və yaxud da dəftərimizdə, kitablarımızda biz bunlardan çox istifadə edirik. Yəni, rənglərdən çox istifadə edirik. Və orada da qeyd etdiyimiz kimi hissləri, şəkilləri, mədəniyyətlərimizi hərəkətə gətirir. Həyatın fonunu formalaşdırır. Bir rəngin duyğusunu almaq üçün hökmən hər yeri o rəngə boyamaq ehtiyac yoxdur. Yəni, bu nə deməkdir? Ola bilər ki, mən qırmızı rəngi xoşlayıram, amma hər yeri mən qırmızı rəngə boyasam, orada digər şəxs də var, orada başqa bir insan da var, onun da ruhu var, onun da duyğuları var və mən ona mənfi təsir göstərə bilərəm. Ona görə də necə ki, biz kommunikasiyada, ünsiyyətdə bir-birimizi düşünürüksə, eləcə də rəng seçimində də bir-birimizi düşünməliyik. Yəni, mən əgər sevirəm ki, mənim evim qara rəngdə olsun, boz rəngdə olsun, amma ora gələn insanları da mən nəzərə almalıyam ki, ola bilər ki, onlar sıxılsınlar. Ona görə orta bir rəng seçirəm hər zaman. Bir rəngi sevirəmsə, bir rəngdən çox istifadə edirəm. Amma hər şeyin o rəngdə olması vacib deyil. Digər slaytımıza keçmək istəyirəm. Digər slaytda da bildirəcəm sizə. Baxın, rənglər ruh halımızı dəyişdirə bilər. Bəli, rənglər ruh halımızı dəyişdirə bilir. Çünki, məsələn, mən indi sorğusal hissəsində o sualı verəcəm ki, hansı rəngə baxanda əhvalınız daha yaxşı olur? Hansı rəng sizə daha xoş təsəvvür yaradır? Və yaxud da hansı rəng sizdə hansı xatirələrinizi oyadır? Və bu rənglərin sizin ruhunuzdakı əksi nədən ibarətdir? Mütləq şəkildə bizim ruhumuzda hər bir rəngin özünün təsiri vardır. Bəzi rənglər enerji, bəzi rənglər xoşbəxtlik verdiyi halda, bəziləri isə melanxolik kimi mənfi təsir göstərir. Bəli, yəni, bayaq da bunu vurguladım. Bəzi rənglər bizə xoş aura gətirir. Məsələn, indi mən rənglər haqqında danışanda da o sualı bir daha sizə verəcəm. Məsələn, elə insan var ki, narıncı rəngə baxanda qıcıqlanır. Elə insan var ki, narıncı rəngə baxanda özünü çox gözəl hiss edir. Elə insan var ki, bənövşəyi rəngə baxır, özünü dünyanın ən rahat yerində hiss edir. Elə insan var ki, bənövşəyi rəngə baxanda onun hər hansı bir xatirəsi canlanır. Demək ki, rəngin bizim travmalarımızla da əlaqəsi var. Bizim müəyyən həyat anlamı ilə də əlaqəsi var. Məsələn, fikir versəniz, bəzən biz şuraltı işləyəndə, mən hər zaman seanslarda bunu istəyirəm, şuraltı işləyəndə görürəm ki, insan hansı rəngi sevirsə, o rəngdə özünü görür şuraltıda. Amma bəzən də insan ən qaçdığı rəngi də görə bilir. Çünki onun o rənglə hər hansı bir əlaqəsi var. Onun o rəngdə hər hansı bir travması olub. Və yaxud da ola bilər ki, o hər hansı bir rəngdə əynində o geyim olanda başına müəyyən bir travmatik hallar gəlib və yaxud da müəyyən bir bədbəxt hadisələr gəlib, o ona mənfi təsir göstərir deyə şuraltısında o ilişib qalır. Demək ki, rənglərin həqiqətən də bizim şuraltımızda da təsiri vardır. Bu da onun bir sübutudur. İndi keçmək istəyirəm rənglərimizə. Zəhmət olmasa növbəti slaytımıza keçək. Deməli, qırmızı rəngdən. Əvvəl mən istəyirəm ki, sizə insan xarakterindən biraz məlumat verim. İnsan xarakteri 8 xarakter tipimiz var və bu xarakter tiplərindən ikisi bizdə dominant olur. Əl qaldırmısınız, amma zəhmət olmasa sonda suallarımızı verərik mümkünsə. Mən slaytlarımı bitireyim, tam olaraq sizinlə kommunikasiyaya keçə bilim, rahat şəkildə suallarınıza cavab verəcəm. Deməli, insan xarakteri haqqında məlumat verəndə ikisi dominant xarakterimiz var bizim. Yəni, biri bizə genetik olur, yəni o xarakter tipi ilə biz doğuluruq. Digəri isə sonradan formalaşa bilir. Amma ümumən bizim 8 xarakterinin, 8-inin də daşıma hüququmuz və haqqımız var. Sadəcə biz onun hansında daha çox aktiv isə, hansını daha çox aktivləşdirir isə, o bizdə daha dominant olmağa başlayır. Hər vaxtınız xeyir olsun. Deməli, xarakter tiplərindən daha çox məşhur olan isterik tipdir və hipertim tipdir. Bunlar bir-birinə çox oxşardılar, həm də çox fərqlidirlər. Elə hipertim
Hipertim tipinin rengi, həmçinin də ən çox isterik tipinin rengi qırmızı rəngdir. İsterik tiplər əsasən daha çox göz önündə olmağı sevəndirlər. Onlar daha çox insanların diqqətini cəlb eləməyi sevəndirlər. Onlar daha çox belə deyim də göstəriş, şöhrət xarakterli hərəkətlər etməyi xoşladıqlarına görə daha çox bu rəngdən istifadə edirlər. Yəni qırmızı rəngdən istifadə edirlər. Qırmızı rəng ümumiyyətlə iştah artıran rəngdir. Qırmızı rəng fikir versəz KFC-nin reklamı McDonald's'ın reklamında və yaxud da ki mətbəxlərdə qırmızı rəngdən istifadə olunur. Nəyə görə? Çünki o bizim iştahımızı artırır və bizim ona marağımızı, yəni qidaya marağımızı artırır. Hətta Coca-Cola'nın özü belə qırmızı rəngdədir. Yəni bunu hamımız bilirik. Qırmızı rəngli ümumiyyətlə qidalar bizə çox həvəsli və iştahlı gəlir. Qırmızı rəng, bax, yazmışam, qeyd etmişəm ki, gözə çarpan bir rəngdir. Onu çox vaxt qüvvə, müharibə və təhlükə ilə əlaqələndirirlər. Bu rəng insanın hisslərini coşa gətirir, maddələr mübadiləsini və tənəffüs tezliyini artırır, eləcə də qan təzyiqini yüksəldir. Məsələn, qırmızı rəngdə biz heç vaxt çalışdığımız qədər ilə yataq otağımızda istifadə etməməliyik. Əslində, bu bizim yuxumuza mane ola bilir. Biz narahat yata bilirik. Amma bəzi cavanlar var ki, onlar məhz bu rəngdən istifadə edirlər. Çünki bu rəng onlarda daha həvəs oyadır. Yəni, cavan olduqları üçün onlar üçün daha maraqlı gəlir o rəngdən yataq otağında istifadə etmək. Amma yataq otağı bizim rahatlandığımız bir yer olduğuna görə daha digər rənglərdən istifadə eləməyi tövsiyə olunur. Digər rəngə keçmək istəyirəm və xarakter tiplərindən əlavə məlumat verəcəm. Aha, digər rəngimizə zəhmət olsa keçid ala. Deməli, mən xarakter tiplərindən 2-2 danışacağım və daha çox hansı rəng hansından istifadə edir ondan danışacağım. Hipertim tiplərinin isterik tiplərdən fərqi ondan ibarətdir ki, hipertim tiplər daha şən xarakterlidir və gözləntisiz olur. Yox, yox, keçməmişəm. Hələ ki, qırmızı rəngdən istifadə eləmişim. İndi yaşıldı. Hipertip tipləri daha çox aktiv yəni, həyatı sürməyi xoşlayırlar. Onlar göstərişi xoşlamırlar isterik tiplər kimi. Amma hipertip tipi də isterik tiplər kimi şən, danışan, gülən, aktivliyi xoşlayan, diqqət mərkəzində olmağı xoşlayan insanlardır. Sadəcə təmənnasız münasibəti xoşlayır. İsterik tiplərdə daha çox təmənna xarakterlidir. Yəni, mən əgər sənə bir hədiyə verirəmsə, sən də mənə hədiyə verməlisən. Hipertim tiplərində amma bu yoxdur. Onlar çalışırlar ki, daha çox sevindirsinlər, daha çox insanların ruhuna oxşasınlar. Yəni, onlarda da qırmızı rəngi seçim olsa da, isterik tiplərdən fərqlənirlər. Yaşıl rəng isə qırmızıdan tamamilə fərqlənir, qeyd etmişəm. O, maddələr mübadiləsini ləngidir və əsəbləri sakitləşdirir. Bu rəng insana dinçlik verir və o çox vaxt rahatlığa, yəni onu çox vaxt rahatçılığa aid edirlər. Və bir də daha çox güvən hissi yaradır yaşıl rəng. Daha çox banklarda istifadə edirlər yaşıl rənglərdən. Yəqin ki, fikir vermişsiniz. Yəni, İslam dinində belə yaşıl rənglərdən çox istifadə olunur. Çünki güvən verir o insana. Yaşıl rəng sevən insanlar güvənli insanlar olurlar. Yaşıl rəngi sevən insanlar daha çox rahatlığı sevən insanlar olurlar və həmçinin də rahatlıq verən insanlar olurlar. Yaşıl rəng daha çox qeyd etdiyimiz kimi bağçalar və dağ yamacları görəndə biz özümüzü rahat hiss edirik. Demək ki, yaşıl rəngə görə biz özümüzü rahat hiss edirik. Əlbəttə ki, biz əgər dağa baxsaq və boz dağ görsək, daha sıxıcı ola bilər. Bəli, rabitə bank yaşıl rəngdədir, düzdür. Yəni, daha çox banklarda istifadə olunur və bu rəngdən ən çox istifadə edən tiplər əslində epileptoid tipləri, yəni müşahidələrimiz nəticəsində qeyd etmişəm ki, yəni epileptoid tipləri bu rəngi çox sevirlər. Yəni onlar çox rahatlıq sevdiyinə görə, işlərini sevdiyinə görə, ona görə onlarda iş daha üstün olduğu üçün rahatlıq da onlar üçün daha üstün olur. Digər rəngimizə istəyirəm keçək. Bəli, bəli, pul rəngidir, eynən razıyam. Sarı rəng. Sarı rəng daha çox çağırış xarakterlidir. Yəni, sarı rəng ümumiyyətlə fikir versəniz, taksilərdə daha çox istifadə olunur. Nəyə görə taksilərdə? O da çağırışdır. Mən çağırıram, mən özümə gətirmək istəyirəm. Və sarı rəng geyinən insanlar da diqqəti özünə gətirir. Yəni, diqqət mərkəzində olurlar. Yellow Bank, bəli, onlar da diqqət cəlb eləmək istəyirlər əlbəttə ki.
Eynən. Yəni sarı rəngi sevən insanlar daha çox diqqət mərkəzində olmağı xoşlayır. Sarı rəngi sevən insanlar daha lider olmağı xoşlayır. Fərqlənməyi xoşlayır. Və burada da qeyd etmişəm ki, sarı rəng çevrəsində sarının əksi bənövşə rəngidir. Burada daha çox rəngin çalarlarından yazmışam ki, daha çox harmoniya nə ilə yaranır. Əgər biz şizoid tiplərindən danışsa, şizoid tipləri daha çox qırmızı ilə yaşılı qarışdırmağı xoşlayırlar. Sarı ilə məsələn, onlar qarışdıra bilərlər, rahat elə qırmızı rəngin özünü də qarışdıra bilirlər. Bəli, bəli, eynən. Yəni, ümumiyyətlə, diqqəti cəlb eləmək istəyən insanlar daha çox sarı rəngi seçir. Məsələn, şizoid tiplərindən də sarı rəngi sevənlər var, amma şizoid tipləri daha çox narıncı rəng üstünlük verir. Çünki onlar qanunları pozmağı xoşlayırlar, onlar daha çox qeyri-adilikləri xoşlayırlar və onlar sevirlər ki, daha çox... bəli, bəli, eynən. Və onlar daha çox xoşlayırlar ki, onların istədikləri olsun. Qayda qanundan kənar çıxmağı xoşlayırlar. Ona görə də daha çox elə inqilab rəngi olan narıncı rəngi daha çox sevirlər. Digər rəngimizə keçmək istəyirəm, zəhmət olmasa. Aha, ağ rəng. Ağ rəng ümumiyyətlə hamımızın sevdiyi rəngdir. Mən ağ rəngi sevməyən insan görməmişəm. Yəni, çox nadir hallarda insanlar ağ rəngi sevmirlər. Hansı ki, yaşları daha çox artır və onlar düşünürlər ki, daha çox biz yaşlılıq psixologiyasına keçirik, yaşlılıq dövrünə keçirik və qocalmaq istəməyən yaşlılarımızın əksəriyyəti qırmızı rəngə qaçırlar o vaxtda. Yəni, həmin o zaman qırmızı rəngə meyillənirlər. Nadir insanlar həmişə var. Burada qeyd olunmuşdur ki, mən ağ rəngi sevmirəm. Ola bilər. Yəni, ümumiyyətlə bütün rəngləri sevmək gözəldir. Amma məcbur deyil ki, siz bütün rəngləri sevəsiniz. Yəni, insanlar ümumiyyətlə rəngləri sevməkdə özlərini məcbur etməməlidirlər. Və yaxud da ki, baxırıq ki, bir şəxs daha çox bənövşəyə geyinir. Biz də onun kimi bənövşəyə geyinirik. Psixotiplərin adını çəkdim, Nəzrin xanım. Bir daha vurğulayacağım. Siz görəcəksiniz ki, bir insan digər insana empatiya duyur, onu çox xoşlayır və onu özünün idealı görmək istəyir və çalışır ki, daha çox o rəngdən istifadə eləsin. Yəni, o onun sevdiyi rəng deyil, sadəcə onun kimi olmaq istədiyinə görə həmin o rəngdən istifadə eləməyə üstünlük verir. Demək ki, rəngi özümüz istəməliyik, özümüz seçməliyik. Yenə şoraltılara qayıtmaq istəyirəm. Məsələn, şoraltı texnikalarda çox vaxt mən görürəm ki, qızlar daha çox ağ paltarda, ağ geniş paltarda qaçmağı xoşlayırlar. Eləsi var ki, rəngarəng paltar istəyir. Eləsi var ki, sırf yaşlı rəngdə istəyir. Yəni, ağ rəngi daha çox əl çatmazlıq, daha çox yəni, nadirlik, daha çox təmizlik, saflıq, paklıq rəngi olduğuna görə belə insanlar nə gözəl, belə insanlar daha çox saflıq, səmimilik axtarışında olurlar. Eləcə də mən onu qeyd etmişəm ki, ağ rəngdən çox istifadə etsəniz, əl çatmaz olduğunuzu və günahsız olduğunuzu hiss etdirə bilərsiniz. Ağ saflıq, nöqsansızlıq rəngidir. Hətta mən burada bir haşiyə çıxmaq istəyirəm ki, iş görüşmələrində çox vaxt insanlar ağ sarıçqalar geyinirlər, ağ paltarlarda gəlirlər. Çünki düşünürlər ki, daha necə deyim, təmiz, daha səmimi, daha dürüst olduqlarını sübut edəcəklər və buna da işçilər, yəni rəhbərlik çox fikir verir, çox önəm verir. Ona görə də çalışıb ağ rəng, çünki ağ rəng çirki o dəqiqə göstərir. Ona görə də biz ağa çirkli geyinə bilmirik heç cür. Ona görə də daha çox ağ rəngə üstünlük verirlər işimizdə. Bəli, ağ gəlinlik olur. O da saflıq, təmizlik və gözəllik rəngidir. Keçək digər slaydımıza, zəhmət olmasa. Sarıçqası ağdır, bəli. Qara rəngin hər xalqda müxtəlif cür mənası var. Çox vaxt qara rəng, qara qüvvələr, ölüm və həyəcanla əlaqəlidir. Əlbəttə ki, mən burada kiçik bir mesaj göndərəm. Əslində, onun içində mənalar çoxdur. Qeyd etmişəm. Hə, bənövşəyi rəngi mən də sevirəm, Gülmürə xanım. Ona gələcək inşallah. Bənövşəyi rəng mənim ən çox xoşladığım rəngdir. Yəni, otağımdan da yəqin ki, hiss eləyə bilirsiniz. Deməli, qara rəng. Baxın, qara rəng ümumiyyətlə kübarlıq rəngidir. Əgər biz xalqların düşüncəsinə baxsa, əslində ağ rəng Hindistanda yas rəngidir, bizdə qara rəng yas rəngi sayılır. Yəni, görürsünüz mü, ağ rəngi də yas rəngi sayanlar var. Yəni, mütləq də elə qara yas rəngi olmalı deyil ki, ölüm həyəcan rəngi olmalı deyil ki,
Qara rəng ümumiyyətlə kübarlıq rəngidir. Qara rəngi sevən insanlar daha çox əslində özgüvənli insanlardır. Biz bəzən düşünürük ki, özgüvənsiz insanlar olurlar qara rəngi sevənlər. Amma xeyr, fikir versəniz, oğlanlar çox vaxt, özgüvənli oğlanlar, çox vaxt qara köynə, yəni kiçik futbolkalar və qara cins şallar geyinməyə üstünlük verirlər və yaxud da müəyyən bir pencəyin altından qara bir köynək geyinirlər. Bu o demək deyil ki, onlar özlərini gizlədirlər. Xeyr, qara rəng əslində daha gözəl, daha səviyyə, daha dediyim kimi kübarlıq rəngidir. Amma bəzi xanımlarımız var ki, əlbəttə ki, öz köklüyünü gizlətmək üçün bundan istifadə edir. Yəni, qara rəngdən daha çox istifadə edir. Yəni, köklüyün gizlənsin, daha rahat paltarlar geyinir. Bu artıq komplekslərdir. Ümumiyyətlə, mən əslində ağ rəngin də insanı arıq göstərdiyini görmüşəm. Əslində, ağ rəngi düzgün şəkildə geyinsəniz, bədən quruluşunuza uyğun şəkildə paltar seçə bilsəniz, inanın ki, ağ rəng də sizi çox gözəl və arıq göstərə bilir. Yəni, daha inci göstərə bilir. Qara rəngi sevən insanlar, bildiyim kimi, kübar olurlar. Qara rəngi sevən insanlar daha çox liderliyi sevən insanlar olurlar və özgüvənli insanlar olurlar. Bunun xarakter tipi ilə bir əlaqəsi əslində tam olaraq yoxdur. Bütün yəni xarakter tiplərində bu rəngi sevənlər var. Amma daha çox bizim araşdırmamıza görə depressiv kədər tipləri bu rəngdən istifadə edirlər. Bir də emotiv tiplər bu rəngdən istifadə edirlər. Aha, digər rəngi keçək. Mən sizin suallarınıza mütləq qayıdacağım. Boz rəng. Boz rəngin yeganə hədəfi stabillik və harmoniyadır. Əslində, boz rəng kişi və qadın psixologiyasına görə fərqlənir. Qadınlar daha çox tənhalığa meyllənən qadınlar, daha çox boz rəngdən istifadə eləməyə xoşlayırlar. Daha çox güvənsiz qadınlar, yəni kiməsə güvənməyən qadınlar boz rəngdən istifadə eləməyə xoşlayırlar. Amma elə insanlar var ki, boz rənglə çəhrayı rəngi birləşdirir və bunun bir yerdə olması ona çox xoşbəxtlik gətirir və çox gözəl də ona yaraşır, həmçinin də kənardan da dizayn baxımından çox gözəl görsənir. Burada tənhalıq duyğusu aşağı düşür, amma tək boz rəngdən istifadə edənlər, ancaq boz rəngdən istifadə edən insanlarda daha çox özünə qapalılıq, yəni daha çox insanlardan qaçış, daha çox insanlardan uzaqlaşma meyilləri çox olur. Və ağ qaradan fərqli olaraq lazımsızlığı və heç vaxt birinci olmayacağını düşündürən keyfiyyətləri birləşdirir. Yəni gördüyünüz kimi qara və ağda fərqli düşüncələr olan insanlar var. Bunda isə daha çox tənhalıq, stabillik, sakitçilik, yəni onlar ekstrem şeyləri xoşlamırlar. Adrenalin verən heç bir şey sevmirlər. Yəni stabilliyi daha çox önəmsəyirlər. Və bu rəngi xoşlayan insanlar da daha çox depresiv kədər tipləridir. Yəni xarakter tipinin 8 növündən biz danışdıq və epileptoid tipləri də bu insanlar ola bilirlər. Ümumiyyətlə tiplər olaraq epileptoid tiplər kimlərdir? Bunlar daha çox işə üstünlük verənlər, şəxsi həyatı çox da ikinci plana atanlar, bir işi görməmiş, ondan yəni özünü azad etməyənlər, bir işi görüb sonra digər işə keçənlər, bir anda 3-4 işi görə bilməyənlər, daha çox özü üzərində iş deyənlər, biraz qaşlı qabaqlı olanlar, bunlar daha çox epileptoid tiplərdir. Amma bayaq vurguladım ki, depresiv kədər tipləri də var. Bunlar daha çox öz kədərləri ilə qidalananlar, ancaq keçmişindən danışanlar, keçmiş problemlərindən danışıb oradan haradasa bir zövq alanlar. Bu insanlar da depresiv kədər tipinə aiddir. Emotiv tipi soruşdunuz məndən. Emotiv tipləri əslində çox həssas tiplərdir. Hər an onları ağlada bilərsiniz. Hər an heyvanların ölümü onlara pis təsir eləyir. Televizorda baxırlar, ana-bala münasibətində pis olurlar, ürəkləri ağrıyır. Yəni, biri var, isterik tiplər göstəriş xatirinə bunu eləyirlər. Amma emotiv tiplər daha çox bunu içdə yaşayırlar və içdə çox narahatlıq keçirən insanlardır və hər zaman da istəyirlər ki, insanların həyatı xoş olsun, onlar xoşbəxt olsunlar, yaxşılıq istəyən insanlardırlar. Digər rəngə keçək və rəhmət olmasa. Aha, çəhrayı rəng. Bu rəng daha çox qızların rəngidir deyərdim. Həmçinin də biraz o naz rəngidir. Belə rəngi xoşlayan insanlar daha çox nazlanmağı, daha çox belə infantil düşüncəli insanlar olur. Yəni biz əlbəttə ki bunu hər adama aid etmirik. Ümumiyyətlə psixologiyada istisnalar çoxdur və mən hər zaman düşünürəm ki insanlar bir şey eşidib ancaq öz üzərlərinə götürməməlidirlər. Bəzən görürsünüz ki biz onlayn təlimlərdə danışırıq. Bəli, uşaq sayağı. Bəzən biz danışırıq, baxırsınız ki kimsə reaksiya olaraq bildirir ki, məndə belə şey yoxdur axı. Olmaya bilər, istisnalar hər zaman var, məndə də istisna var, sizdə də var, hər kəsdə var. Amma ümumən götürəndə, bax, qeyd eləmişəm, bu rəngə üstünlük verənlər həssas və pozitiv olublar.
Hələ göy rəngi çatmamış Lamiyə xanım. Çatanda dinləyəcəksiniz, səbirli olan. Öz sevgilərini parlaq şəkildə ifadə edirlər. Bundan başqa küsəyən olurlar, amma kinli olmurlar. Görsünüz mü? Uşaqlar da kinsiz olurlar. Bunlar da daha çox, yəni cərrahi rəngi sevən insanlar da daha çox kinsiz olurlar. Küsməyi sevmirlər. Küsələr də tez barışırlar. Ümumiyyətlə, ünsiyyətdə daha çox uşaq sayağı, gözəl söz əslində o, uşaq sayağı hərəkətlərdən, düşüncələrdən daha çox istifadə edən insanlar olurlar. Belə insanların xəstəsinə dəymək çox asandır və emotiv tiplərindən də çəhrə rəngi sevənlər olur. Psixoloqa, hə, yox, elə deyil, elə deyil. Axırda hamısını izah eləyəcəm. Digər rəngi də keçək zəhmət olmasa. Aha, mavi. Keçdim maviyə. Mavi rəngi hamı soruşur, çünki çox insanlar mavi rəngi sevirlər və mavi rəngi daha çox oğlanlar sevsələr də, qızlardan da bu rəngi sevənlər var və bunun uşaqlıqda sevən insanlar var ki, hansı ki uşaqlıqdan, yəni qızlar mavi rəngi meyillənirlər, bu əlbəttə ki onların düşüncəsində problemin olduğunu göstərmir və yaxud da cinsəl problemlərinin olduğunu göstərmir. Bu mavi rəng ümumiyyətlə rahatlıq, təmkin, hörmət rəngidir. Bu rəngi sevənlər çox rahat insanlardır. Onlar dostluğu çox sevirlər. Onlar ümumiyyətlə hər zaman kommunikasiyada olmağı xoşlayırlar. İnsanlarla ünsiyyətdə olmağı xoşlayırlar. Təbiəti çox sevirlər belə insanlar. Mavi rəngi sevən insanlar da həmçinin emosiv insanlara aiddirlər. Yəni o tip olaraq demişdik ki biz emosiv insanlar var. Yəni emotivlər həssas olurlar. Bax bunlar da çox həssas insanlar olurlar və mavi rəngi sevən insanlar hər zaman digər insana müsbət təsir göstərə bilən insanlardır. Mavi rəng səma rəngidir, dəniz rəngidir və biz dənizi hər birimiz sevirik, səmanı hər birimiz sevirik. Deməli biz bütün bəşəriyyəti sevirik. Mavi rəngi sevən insanlar da elə bəşəriyyəti sevən, insanlığı xilas eləmək istəyən insanlardır. Hansı ki bu ağır vəziyyətdə olduğumuz bir dövrdə, yəni bu karantin dövründə mavi rəngi sevən insanlar bir olub və çalışıb xalqa, insanlara yardım etmək iddiasında oldular və çox şükür ki də nail oldular. Mavi rəngdən daha çox gördüyünüz kimi xəstəxanalarda da istifadə edirlər. Yəni siz yəqin ki fikir vermişsiniz. Çox açıq mavi rəngdən istifadə edirlər. Çünki ağ və mavi rəng rahatlıq gətirir. Tam ağ rəngdən istifadə etmirlər. Çünki ağ rəngi olsa daha çox yuxulluq yaradır. Çünki bildiyiniz kimi reanimasiyalar və əməliyyat otaqları ağ rəngdə olur ki, insan tez narkozun təsirinə düşə bilsin. Amma otaqları mavi rəngdə ona görə edirlər ki, rahatlaşsınlar, sakitləşsinlər, ağlarını unutsunlar. Və mavi rəngi sevən insanlar da bizimlə birlikdə oldular, dinlədilər. Slaytlar bitəndən sonra isə suallarınızı gözləyəcəm. Hansı rəngdən istəsəz, yenidən suallarınızı verərsiniz. Digər slayda keçək zəhmət olmasa. Aha, qəhvəyi rəng. Qəhvəyi rəng deyərdim ki, mənim də ən çox xoşladığım rənglərdən biridir. Əslində biz hər zaman təlimlərdə də danışırıq ki, təlimlərdə ümumiyyətlə bayaq da vurğuladım ki, məlumat xarakterlidir. Siz özünüz də gedib araşdırmalısınız. Bu slayt bir günə hazırlanan slaytdır. Məsələn, bu slaytda siz çox az bir şeylər görəcəksiniz. Slaytlar var öyrədici xarakteri daşıyan, slaytlar var araşdırmacı. Yəni siz bunu şəklində çəkib, bunun üzərində yenə də işləyə bilərsiniz. YouTube kanalı alında video olacaq. Oradan yenidən baxa bilərsiniz. Çünki yazılır videolar və hər hansı bir qaranlıq nəsə bir məqam varsa, onu özünüz də mütləq araşdırın, özünüz də mütləq maraqlanın bu haqda. Qəhvəyi rəngi sevən insanlar bayaq mövzuya başladım əslində. Bürclər haqqında hamı məlumatlıdır. Kim desə ki, mən bürclərə inanmıram, əslində qeyri-səmimi olar. Yəni, söhbət burada gündəlik fal deyil, ümumiyyətlə, bürclərin xarakteristikasından söhbət gedir. Biz bilirik ki, bürclər bölünür bir neçə hissəyə və onlardan torpaq ünsürü olanlar var, hava ünsürü olanlar var, sırf su ünsürü olanlar və od ünsürü olanlar var. Qəhvəyi rəngi daha çox torpaq ünsürlü insanlar xoşlayır. Yəni, bunlar da bildiyiniz kimi qız bürcüdür, oğlaqdır və buğadır. Bunlar daha çox meyilli olurlar buna. Bəli, yaşlıdan danışdım. Qəhvəyi rəngi sevən insanlar daha çox payız fəslini xatırlayır. Yəni, payızı sevəndilər, torpağı sevəndilər, torpaq iyini bəyənəndilər. Çox vaxt görürsünüz, mən fikir vermişəm, torpağı belə ayaqlayanın gəzirlər, əllərini vururlar, hiss eləməyə çalışırlar və öz geyimlərində də bu rəngdən istifadə edirlər. Məsələn, insan yaşa dolduqca qəhvəyi rəngi daha çox sevməyə başlayır. Nəyə görə? Çünki hiss edir ki, o elə torpaqla əlaqəlidir. Yəni, torpağa gedir.
bilirik biz, yəni torpaqla tamamlanacağıq. Ona görə də biz o rəngi daha çox meyllənirik. Bu demək deyil ki, biz Allah göstərməsin, yəni öləcəyik. Xeyr, sadəcə biz daha çox özümüzü tanıyırıq. İnsan nə zaman özünü tanıyır? İnsan nə zaman özünü tapır? Tam həyatı o zaman başlayır ki, özünü tapanda tapır və həyatı o vaxtdan başlayır. Elə insan var ki, hələ 50 yaşındadır, nə özünü tapmayıb, nə həyatı dərk etməyib. Demək ki, onun həyatı hələ yəni bilmir ki, harada başladı, harada bitdi. İnsan özünü dərk edəndə həmin vaxtdan onun həyatı başlayır. Nə gözəl, nə gözəl. Əqrəb bürcləri əslində su ünsürü olsalar da, amma görürsünüz ki, içində çıxır. İçindən, yəni digərindən meyillənənlər olur, payızı sevənlər olur. Elə insan var, payızda doğulub, amma payızı sevmir. Qışda doğulub, amma qışı sevmir. Yəni istisnalar hər zaman var. Bu rəng beynin funksiyalarını sürətləndirir və hərəkətə gətirir. Fikir versəz, o çərəzlər belə bu rəngdədir. Qoz, fındıq, badam bu rəngdədir. Çünki o da birbaşa beynin funksiyalarını aktivləşdirir və evdə ümumiyyətlə qəhvəyi rəngdən istifadə eləmək çox gözəldir, evə istilik gətirir, yəni əslində bu insana daha çox rahatlıq gətirir, ona görə də evdə də daha çox fikir versəz klasik mebellərdə kari kimi rəngdən, yəni bu qəhvəyi rəngdən istifadə olunur. Fikir versəz qapılar qəhvəyi, mebel daha çox qəhvəyi, bu hər zaman bizim sevdiyimiz rəng olub və bizə şu altımızda belə oturmuş bir rəngdir, bizə artıq öz şəcərlərimizdən gələn bir rəngdir. Digər rəngə keçəcək zəhmət olmasa. Aha, deməli, mən tam olaraq rənglər haqqında məlumatı slaytlarda niyə qeyd eləmədim? Çünki elə rənglər var ki, onlar qarışıq rənglərdir və elə rənglər var ki, onlar haqqında, məsələn, bənövşəyi haqqında mən çox danışa bilərəm. Çünki bənövşəyi rəng mənim ən çox sevdiyim rəngdir. İndi mən o suallara qayıdacağım. Baxın, burada sonuncu olaraq slayda oxuyacağım və siz də özünüz bir incəliyin cümlələri. Hər hansı bir sualınız yaranacaqsa, bunun üzərindən mən artıq suallara cavab verməyə başlayacağım. Amma mən bənövşəyi rəng haqqında qeyd eləmək istəyirəm ki, bənövşəyi rəng ümumiyyətlə bəziləri üçün depresiya rəngidir, bəziləri üçün isə rahatlıq rəngidir. Bənövşəyi rəng əslində insanın ruhuna yaxın bir rəngdir. Amma bəzən bənövşəyi rəng sevən xanımlar daha çox tənha xanımlar olur. Yəni bunu mən statistikaya əsasən deyirəm, amma əlbəttə ki, fərqli insanlar da ola bilir. Belə insanlar nə istədiyini bilən insanlar olur və çalışdıqları qədərilə hər insanla ünsiyyətə girmirlər. Yəni girsələr belə sərhədli girirlər. Bənövşəyi rəng sevən insanlar daha çox yəni güvənsizlik yaşayan insanlar olub, digər insanlar tərəfindən güvənsizlik duyğusu hiss ediblər. Ona görə də onlar hər zaman sərhədləri qorumağa meyilli olurlar. Bənövşəyi rəngi sevən insanlar daha çox səmimiyyət axtarışında olurlar. Onlar daha çox aktiv həyatı xoşlayırlar. Amma tez depresiyaya da düşə bilirlər. Belə insanların yəni hər iki paradoksal tərəfləri olur. Belə də olur, belə də olur. Yəni bənövşəyini məndən çox soruşurlar. Ona görə də bura qeyd etməmişdən öncə istədim ki, vurğulayım. Yəni daha çox geniş yaza bilmirdim slaytlara. Hə, tənhalıq rəngidir. Bəli, çünki depresiya rəngi kimi də dəyərləndirirlər. Və indi burada yazmışam ki, insanların geyindikləri geyimlərdə istifadə etdiyimiz rənglər onların psixologiyasından və xarakterindən xəbər verir. İnsanların ətraf mühitdə olan rənglər onların düşüncə və fikirlərinə təsir göstərir. Geyinilən geyimlər vasitəsilə orqanizmin rənglərin yaratdığı enerji toru bürüyür. Bu səbəbdən də hər insan geyinəcəyi geyimin rəngini seçən zaman o öz psixologiyasına uyğun bu rənglərə üstünlük verməlidir. Yəni mən bayaq da vurğuladım. Hansı yasəmən rəngi? Yasəmən rəngi mən bildiyimə görə elə bənövşəyi rəngidir. Yəni yasəmən rəngi mən ayrıca bir rəng olaraq qeyd etməmişəm orada. Əgər başqa bir çaları varsa, o rənglərin çalarlarıdır. Yəni mən əsas rənglərdən daha çox yazmışam burada ki, daha çox sizə köklü məlumat verim. Amma digər rənglərin çalarları da var. O haqda inşallah indi səsli və görüntülü halda danışacağıq. Baxın, insan hansı rəngə baxırsa və özünü rahat hiss edirsə, o rəngdə xoşbəxt ola bilir. Demək ki, o onun rəngidir. Məsələn, fikir versəz, insanın əhvalı yaxşı olanda gedir daha çox o coşduran rənglərdən istifadə edir və o rəngdə paltar istəyir götürsün. Elə insanlar var ki, əhvalı yaxşı deyil və gedir daha çox depressiyaya meyillənən rənglərdən istifadə edir. Və ya biz vurğuladıq ki, şizoid tipləri də var, yəni o tiplərdən danışanda. Şizoid tipləri əslində bütün rənglər sevirlər. Amma
amma onları qarışdırmağı xoşlayırlar və yaraşmayan rəngləri bir arada gətirməyi xoşlayırlar. Məsələn, bizim tiplər olaraq daha çox yəni liderliyə meyilli olan tiplərimiz var ki, bayaq vurğuladım, bir daha da üzərindən keçirəm. Bunlar daha çox sevirlər qırmızı rəngi, narıncı rəngi, sarı rəngi. Məsələn, paranoyal tiplər var ki, onlar kütləni idarə etməyi xoşlayırlar. Onlar xoşlayırlar ki, mən işləyirəmsə sən də işlə. Mən rahatamsa sən də rahat ol. Onlar daha çox kütləni aparmağa meyillidirlər və daha çox baskı altında saxlamağa meyillidirlər. Belə insanlar da rənglərin çağrılarını qarışdırırlar və daha çox qırmızı, narıncı, sarı rənglərdən istifadə edirlər. Başdan bir də verə bilərəmmi? Mən indi sona qədər slaytları gətirdirim inşallah. Ondan sonra istəsəz yenidən rənglərin üstündən bir daha keçə bilərik. Digər slaytımıza keçək zəhmət olmasa. Baxın, hər bir insanın ruhunun öz rəngi var. İnsanın əhvalı yaxşı olarsa, ruhunun rəngi də daha parlaq olur və ətrafdakılara da rahatlıq bəxş edir. Bu mənim son cümləm idi əslində slaytların sonunda. Çünki hər birimiz öz rəngimizi artıq ayırd etməyi bacarmalıyıq. Əlbəttə ki, dediyim kimi biz bütün rəngləri seçə bilərik, bütün rəngləri sevə bilərik. Amma onları bir-biri ilə yaraşdırmaq, onları bir-biri ilə seçmək, onları bir-biri ilə yaraşdırıb da rahat olmaq hər adamın işi deyil. Əlbəttə ki, bu ruhsal olaraq bizim ruhumuza çox böyük təsirləri vardır. Növbəti slaydımıza da keçək ki, suallarımız bitsin. Slaydlarımızın sonunda mən hər zaman nömrələrimi qeyd edirəm nəyə görə? Bəzən olur ki, təlim tam olaraq axıra çatmaya bilir. Bəzən olur ki, təlimdən sonra bir-birimizi axtarırıq. Əlbəttə ki, siz slaytlara baxdınız, slaytları bir daha üstündən keçəcəyik. Amma Instagram, Facebook ünvanlarımı qeyd etmişəm ki və nömrəmi qeyd etmişəm ki, kiminlə sualı olsa mən hər zaman suallara açığım və suallara cavab verirəm. Çünki bizim işimiz maarifləndirmək işidir və bugün biz dostlarla birlikdəyik. Mən yenidən bir daha Kənan müəllimə çox təşəkkür edirəm ki, o psixoloqlar arasında yəni çox axtarıb, çox araşdırıb və bilirəm ki, faydalı ola biləcək psixoloqları bura cəmləyib və mən öz dostlarımı da burada gördüm, çox sevindim həqiqətən. İnanıram ki, psixologiya marağı olanlar, hətta psixoloq olanlar belə bu təlimlərdən yararlanacaqlar. Çünki biz belə supervizyanı sevirik. Əgər bir psixoloq supervizyanı sevirsə, demək ki, supervizya bizi inkişaf elətdirir. Əgər hər bir psixoloqun öz psixoloqu varsa, nəyə görə psixoloqlar özləri öz aralarında bir-birini yəni dəstəkləməməlidir, onlara bir-birinə yeni məlumatlar ötürməməlidir. Mən çox təəssüflənirəm ki, bu bir həftə, iki həftə ərzində öz mərkəz işlərimizdən o qədər məşğul olduq ki, həm öz aləmizdə gözəl işlər oldu, həm bugün bizim mərkəzin bir ili tamam olur və düşünürəm ki, mən onlara baxa bilmədim, çox heyfsizlənirəm, amma Kənan müəllim sağ olsun, bunun belə şəraitini bizə yaradıb ki, istədiyimiz vaxtı YouTube-da biz bu videoları izləyəcəyik. Hətta mən özümü görmürəm, danışıram, düşünürəm ki, görəsən mən orada necə düşmüşəm, yəni özümə bir baxmaq istəyirəm sonunda. Yəqin ki, yaxşı olar, yəqin ki, gözəl olar. Çox təşəkkür edirəm. İndi isə istəyirəm ki, suallarımıza keçək. Sonda mən Kənan müəllimdən xahiş edərəm. Bir daha slaytları təkrarlayar ki, siz öz istədiyiniz materialları götürəsiniz. İndi isə xahişim nədir? Çox təşəkkür edirəm Samirə xanım, çox təşəkkür edirəm. İndi isə xahişim sizdən nədir? Baxın, mən istəmirəm ki, belə gəlim, telefona boylanım, oradan sualları oxuyum. Bu mənim üçün çətinlik törədəcək və mən sizinlə istədiyim kommunikasiyaya girə bilməyəcəm. Gəlin, ən yaxşısı əl qaldıranlar bir-bir səslərini açsınlar və yaxud da mən açacağımsa açım. Səsli şəkildə biz cavab verək bir-birimizə. Əgər yazacaqsınızsa yazarsınız. Çox sağ olun, çox təşəkkür edirəm. Yazacaqsınızsa yazarsınız, mən yenə də oradan çalışıb oxuyacağım. Təkliflər sizdən, necə eləyək? Səsi açın mı? Tam bir daha, Sara xanım, çox özür istəyirəm. Sizə əslində qalsa bu metodu artıq tətbiq edirik. Deməli, kimlər ki, əlini qaldırıb bir-biri mən kameraları və mikrofonlarını açmaq üçün təklif göndərim. Səsli olaraq sizə mülaj edə bilərəm. Möhtəşəm. Mən söhbətdə fransızam, çünki təzə gəlmişəm sizin ailənizə hələ ki. Ona görə hələ bilmirəm harada oturum, necə oturum. Amma siz mənə yol göstərsiniz, çox təşəkkür edirəm. Buyurun, başlayalım. Rəksana Mənsimova sualı var. Rəksana xanım, istəyirsiniz mikrofonunuzu açın, sualınızı kameranda aça bilərsiniz, canlı sualınızı verə bilərsiniz. Axşamınız xeyir. Əvvəlcə təlimə görə çox təşəkkür edirəm. Mövzu həqiqətən maraqlı idi. Yəni çox məlumat öyrəndim rənglər haqqında. Yəni mənim sualım belədir ki, mən bir müddətdir həm psixologiya kitablarında, həm də internetdə rənglərin psixologiyası haqqında
araştırmalar aparıram. Mən özüm ən çox çəhrə rəngi sevirəm. Bir çəhrə rəngi haqqında araştırma aparanda belə bir yazı oxumuşdum. Deyir ki, çəhrə rəngi sevən insanlar əşyalarında və geyimlərində bu rəngdən çox az istifadə edirlər. Yani çok sevmişlerine bakmayarak. Yani ben özüm de hakikaten giyimlerimde ve eşyalarımda yani bu renkten az istifadə edirəm. Bunun səbəbini ama tapa bilmedim. Yani bu haqda məlumat verdilərdi. Sen niye böyle olur? Mən əlbəttə ki, çox təşəkkür edirəm sualınız üçün. İstəyirəm ki, elə danışım ki, hamıya vaxt çatsın. Mən əslində bu suala elə birbaşa cavab verəcəm. Amma bir şey var ki, hər zaman psixoloqun bir amması olmalıdır. Nəyə görə? Çünki biz bilməliyik ki, bu insanın əslində daxili duyğuları nədən ibarətdir? Daxili duyğularında nələr var? Məsələn, əslində, bayaq da vurguladım ki, uşaq sayağı olan insanlar bu rəngi sevirlər. Amma biz böyüdükcə biz uşaq sayağı olduğumuzu göstərmək istəmirik axı. Ona görə də biz uşaq vaxtı bu rəngdən çox istifadə etsək də yaşımız artdıqca bu rəngi sevdiyimizi gizlətməyə çalışırıq. Çünki heç kəs öz içindəki o uşağı başqasına göstərmək istəmir. Çünki biz ümumən, yəni dünyanı mən sevirəm, hamımız dünyanı sevirik, amma hamımız da nə deyirik, girilənirik. Dünya çox dəyişib, zamana çox dəyişib, heç kəsə güvənmək olmur. Əslində bunun altında bu mövzu da yata bilər, başqa bir mövzular da yata bilər. Onu mütləq şəkildə, yəni araşdırmalıyıq, yəni fərdi şəkildə danışılmalıdır ki, onun tam olarak köküne düşer. Mən konkret burada diagnostik olarak deyebilmərəm ki, mən sizdə budur. Amma bu da ola bilər deyə düşünürəm. Altından xat çəkirəm. Aha, buyurun. Digər kimdir sual verən? Vəfə xanım Əhmədova. Vəfə xanım, siz mikrofonunuzu, kameranızı açıb rahat sualınızı verə bilərsiniz. Axşamınız xeyir, Salih xanım. Hər vaxtınız xeyir. Çox sağ olun bu maraqlı mövzu üçün. Demək, mənim ümumiyyətlə ən sevdiyim rəng bəyaz rəngdir və açıq mavi bu tip rənglərdir. Sadəcə geyimdə tök rənglərdir. Sadəcə olaraq mən adətən meditasiya edəndə nəsə canlandırıram, ona nəsə bir rəng verirəmsə meditasiyanın gedişində. Qəribə şəkildə yaxşı şey də canlandırsam, pis şey də canlandırsam, ancaq yaşlı rəng verirəm. Heç sevdiyim rəngdir. Çox maraqlı bir sualdır əslində. Baxın, bilirsiniz necədir? Baxın, bizim real həyatımız var. Bir də var bizim şuur altımızda yaşadığımız həyat. Yəni belə deyim də canlandırdığımız bir vizual həyat. Əslində real həyat biz gördüklərimizdir. Hər şey bizim gördüklərimiz realdır. Amma bizim beynimizdə düşüncədə olanların hamısı realdır mı? Əlbəttə ki, yox. Siz meditasiyada əgər yaşıl rəng görürsünüzsə, yaşıl rəngə boyanırsınızsa, bayaq da rənglər haqqında danışanda bunu vurğuladım ki, əslində. Yaşıl rəng insana güvən verən rəngdir. Siz özünüzü yaşılda görürsünüzsə, sizin öz güvəniniz yerindədir və yaxud da özünə güvən tələbatınız var. Siz özünüzə daha çox güvənmək istəyirsiniz. Başqalarına yox, özünüzə güvənmək istəyirsiniz. Yəni bunun bir neçə mənası olduğu üçün təxminə özünüz baxın, görün sizdə hansındandır. Mən ya bu deyəcəm onsuz da. Ya bu, ya bu, ya da üçüncü bir variant çıxacaq ortaya. Əgər imtina gedərsə bu cavab əlbəttə ki, üçüncü variant çıxacaq. Ağ rəngdə təmizlik rəngidir, mavi rəngdə rahatlıq rəngidir və yaxud da vurğuladım ki, daha çox yəni insanlara rahatlıq gətirirsə, yaşıl da güvən rəngi olduğu üçün siz hər ikisini birləşdirib artıq güvənmək hissinə gəlib çıxırsınız. Ona görə də şuur altıda çox rahatlaşırsınız deyə özünüzə güvəniniz artır. Aydındır, çox maraqlı cavab oldu, çox sağ olun. Çox təşəkkür edirəm, buyurun. Deməli, Nəzrin xanım, zəhmət olmasa, Hümbətova, mikrofonunuzu yandırın, mümkünsə kameranı da yandırın, rahat cavab. Salam, axşamınız xeyir. Təşəkkür edirəm əvvələ belə gözəl məlumat verdiyiniz üçün. Bir də mən sizdən rənglər haqqında bir kitab önərməyinizi istəyəcəkdim. Yəni, rənglərin anlamı ya da nəyə görə sevilmir, sevməyən insanların bu rəngdə nəyə ehtiyacı var deyə. Yəni, bunları, bu mövzuları həll edən kitab var. Baxın, mən bayaq sizə kitabın əslində birini göstərdim. Yəni, məlumatlar, baxın, bu kitabda var, amma bu kitab mənim öz müəllimimdən mənə hədiyə olduğuna görə, mən yəni bu kitabı, belə deyim, bir nüsxəsi də məndə var idi. O kitabdan mən vermişəm, yəni hədiyə vermişəm. Bu kitabın içində, məsələn, sizin dediyiniz mövzu var. Amma ümumiyyətlə, internetdə də çoxdur məlumatlar. Tam olaraq bunu işləyən mənbələr Rus ədəbiyyatlarıdır. Yəni, tamamən Azərbaycan ədəbiyyatında bundan tapmaq çətindir. Bir də indi Türk ədəbiyyatında da bəzən görmüşəm ki, rənglər haqqında məlumat verirlər, amma konkret kitab deyil. Yəni məndə mühazirələr şəklində var. Bu kimin kitabıdır? Hökümə xanım Əliyeva və Şəhnaz Məsimova. Bəlkə də PDF formasında tapa bilərsiniz.
Satışda yoxdur, mən görməmişəm. Amma bəlkə də satışa sonradan çıxardıblar. Çünki bu 2013-cü ilin kitabıdır. Hökumət xanım Əliyeva və Şahnaz Məsimovanın kitabıdır. Əslində bu sırf psixoloqlar üçündür. Praktik psixoloqlar üçün burada testlər var. Yəni ola bilər ki, siz alarsınız bu testləri eləyərsiniz, cavabları sizi qanə eləməz. Narahat olmayın ki, niyə ol elə olmadı? Çünki bunu psixoloqun özü analiz eləməlidir. Testə baxmasanız psixoloq olmayanlara aiddir. Testə baxmasanız arxasında onun aylara görə hansı rəngi seçmək haqqında məlumatlar var. Çox geniş məlumatlar var. Bir də yəni rus ədəbiyyatlarını araşdırsanız, konkret yəni oradan da bəzi məlumatları tapa bilərsiniz. Məndə belə deyim də əl yazma formasındadır. Tam olaraq kitab şəklində deyil. Hərədən biraz götürmüşəm mən. Bir də ikinci bir sual verəcəkdim ki, mən gül qurusu rəngini çox sevirəm. Gül qurusu rəngi bəzi yerlərdə yazılır ki, qırmızı və bənövşəyinin qarışımıdır. Bəzi yerlərdə tamam fərqli şeylər yazılır. Və yaşıl rəngi qətiyyən sevmirəm. Amma özüm mavi rəngin tutqunuyam. Yəni, mavi və gül qurusu rəngini bir ara dəhşət dərəcədə hər yerdə mavi rəngi görürdüm. Yəni, özüm emotivəm. Kitabda oxuya belə bir nəticəyə gəlmişəm. Yəni, mavi və gül qurusu bunları anladım. Amma yaşıl insanı bu dərəcə dinçlik verən bir rəngi nəyə görə sevməməyim? Artıq mənim ağlımda belə bir sual yaranır ki, nəyisə ehtiyacım var, amma o nədir, onu tam olaraq tapa bilmirəm. Aha, baxın, insanlar bir neçə cür olur. Elə insanlar var ki, mazoxist insanlardır. Elə insanlar var, sadist insanlardır. Mazoxist insanlar özlərini incidən insanlardır. Sadistlər isə başqalarını incidən insanlardır. Baxın, insan əgər bir özünə aid olan bir rahatlığı tapa bilmirsə, deməli bu insanda mazoxist hisslər biraz çoxdur. Və bu insanlar daha çox çalışırlar ki, daha nəsə tapsın, daha nəsə tapsın. Bir növ daha çox insanlarda belə deyim də özünü incitmə duyğusu olur ki, hansı ki daha başqa, daha başqa, daha nə tutam. Mən istəyirəm ki, universitetə girim, yox qanun olmadım, daha başqa şey istəyirəm, daha başqa işlə, yox bu işi istəmirəm, başqa şey istəyirəm. Yəni insan özünü rahat buraxmırsa, o zaman yaşlı rəngdən yoxa, öz rahatlığından imtina edir sadəcə. Biz sadəcə simvolikləşdirmişik də belə deyək. Həmçinin də insanda natamamlıq duyğusu yüksək olanda da, onda da yaşlı rəngi tam olaraq seçə bilmir. Çünki natamamlıq duyğusu nədir? Biz yenə də özümüzü axtarırıq. Tam olaraq puzzle-ımız üstünə oturmayıb. Yəni bu duyğu da ola bilər. Anladım. Yəni gül qurusu hansı kateqoriyaya girir? Son qısa bir sual digərinə baxmam. Ha, gül qurusu zoğalı rəngdir xanım. Mən bir yaxda dedim ki, mən əsas rənglərdən danışacağam. Ha, o ara rəngi olduğu üçün çox yerdə də tapılmır. Ona görə sizdən soruşmaq istəyirəm. Əslində zoğalı rəng daha ciddi xarakterli insanların rəngidir. Yəni mən o tünd mavi vara, elektrik göy deyirlər ona. Və sakit rəng deyirlər. Bunlar daha çox ciddi xarakterli insanların rəngidir. Yəni biz bunları araşdırma edərkən baxırıq ki, daha ciddi işlə məşğul olanlar və yaxud da özlərini daha yüksək pillədə görmək istəyən insanlar daha çox tünd rənglərdən, yəni elektrik göy, xaki rəngi və sizin dediyiniz zoğalı rənglərdən istifadə edirlər. Belə. Çox sağ olun, minnətdarım. Sağ olun, buyurun, təşəkkürlər. Aha, başqa kimin sualı var? Bir də Aytaç xanım zəhmət olmasa, Aytaç xanım. Misalə xanım, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Salih xanım, deməli mənim sualım belə olacaqdır. Bütün rənglərin mənasını bildim, amma ümumiyyətlə al-əlvan rənglərin birgə mənası nədir, onu da bilmək istəyərdim. Aha, bilirsiniz necədir? Baxın, mən ümumiyyətlə o al-əlvan rəngləri sevən insanları çox araşdırmışam və bunun əslində belə bir bayaq da vurğuladım ki, xüsusi bir mənası yoxdur. Sadəcə al-əlvan rəngləri xoşlayan insanlar universal deməzdim Gülnur xanım, daha çox bilirsiniz kimlər olurlar? Ən çox araşdırmamda bunu tapmışam. Diqqəti sevən insanlar olurlar bunlar. Bir də ki, yəni elə insanlar var ki, iç dünyalarında çox sıxılırlar əslində. Bu rəngləri qatma-qarışıq edirlər ki, xoşbəxt ola bilsinlər. Bəzən də belə insanlar olur. Bilirsiniz necə? Ümumiyyətlə, psixologiyada alternativ o qədər çox olduğu üçün, yəni həddindən artıq çoxdur deyə. Biz əslində, siz sağ olun,
Hə, elədir. Aysa. Aha, bəli, eynən, eynən. Yəni bunlar çalışırlar ki, daha çox içindəki o qarma qarışıqlığı rənglərdən gizlətsinlər. Ona görə də onlar daha çox al əlvan rənglərə üstünlük verirlər. Əslində biz belə deyim də, əslində biz elə düşünə bilərik ki, bəzən biz yaxşı bu adamlar al əlvanı xoşlayırlarsa, nəyə görə bunların iç dünyaları yaxşı deyil? Bəlkə bunların elə iç dünyasında bir qaranlıq nöqtələri var. Ona görə də biz o qaranlıq nöqtələri tapmalıyıq ki, gizlətmə özünü o rənglərin içində. Sən əslində problemlər içərisindəsən. Əlbəttə ki, bunu biz onun belə şifasını boynuna qoya bilmərik ki, sənin problemin var. Al-alvan sevirsənsə sənin problemin var. Xeyr. Sadəcə biz onu bilirik. Yəni biz psixoloqlar bəzən görürük ki, hə, bu rənglər daha çox qarışdırır, bu hardasa nəsə gizlətməyə çalışır. Bəli, və yaxud vurğuladılar orada ki, isterik rənglər daha çox bunu sevirlər. Bəli, isterik insanlar daha çox o rəngbərəngi sevirlər nəyə görə? Xoşlayırlar ki, onlar da nələrsə gizlətsinlər. Axı, isterik insanların əksəriyyətində nəsə gözləntiləri var. Onlar nəsə gözləyirlər həmişə. Ona görə də bu rənglərdən qarışdırmağı sevirlər. Müsələ xanım, əslində mən məsələn al-əlvan rəngləri sevənəm, geyinənəm də. Amma yəni ona görə yox, hansısa bir sıxlığım üçün, sıxıntım üçün yox. Sadəcə fikirləşirəm ki, yəni bu qədər rəng var, nəyə görə istifadə eləməyim, geyinməyim, nə bilim, çanta ilə tuş şərf bir rəng, köynək başqa rəng. Yəni o məqsədlə, o məna ilə. Bilirsiniz necədir? Yəni bu boyda çoxlu rəng var olsun da, sizin də zamanınız var. Sevirəm yəni. Necə? Sevirəm yəni. Anladım. Yəni bir şey necə tam dərindən düşünsək bu rənglərə bizim vaxtımız çatacaq da. Yəni bu gün sarı geyinin, sabah yaşıl geyinin, hamısını qatma-qarışıq geyindirmək nə deməkdir ki? Yəni baxın, sevmək başqa şeydir. Tam onu nə üçün geyinmək başqa şeydir. Bəzən biz baxırıq ki, bəzi şeyləri şuur altı olaraq eləyirik. Bəzi şeyləri o özümüz bilmədən eləyirik. Yəni o şuur altının təsiri altında eləyirik. Ona görə də bunu daha çox araşdırılsa, daha çox yəni siz özünüz də araşdırsanız görəcəksiniz ki, bəli, burada bəzi gizli məqamlar var. Mən demirəm sizdə mütləq şəkildə problem var, amma bəzi insanlarda bunun olduğunu görmüşəm. Bəli, bir məsələ, hə, o klonlardan bir xanım yazdı. Bəli, klonlar əslində tam xoşbəxt deyillər. Onlar kimisə xoşbəxt eləmək üçün gəliblər və pul müqabilində gəlirlər. Ona görə də onlarda rəngbərəng geyinirlər. Həm də uşaqların diqqətini cəlb eləmək üçün bunu eləyirlər. Uşaqlar artıq böyüdükcə heç onların klonuna marağı da qalmır. Buyurun, sualınızı verin. Deməli, Vüsalə xanım, bəs qadın üçün ideal olan bir rəng hansı rəngdir sizcə? O fərdi xarakter daşıyır. Baxın, ideal rəng yoxdur. Bəli, ideal rəng yoxdur. Bütün rənglər idealdır. Mən hansını seçirəmsə o mənim üçün ideal. Yəni bu qədər rahat. Oldu. Çox sağ olun, Sarı xanım. Buyurun, siz sağ olun. Xeyr, mənfi xüsusiyyət deyil sarı rəngi sevmək və yaxud da ondan. Pərvin. Buyurun. Özür istəyirəm. Pərvin xanım, zəhmət olmasa Pərvin Rızayeva. Salam, axşamınız xeyir olsun. Çox dəyərli bilgiləriniz üçün öncədən təşəkkür edirəm. Mənim belə bir sualım olacaqdı. Misal, insan bir rəngi sevir. Bir rəngi sevəndən sonra, insan özünü inkişaf etdirəndən sonra rəng sevgisi də dəyişə bilir. Ki, və yaxud da dəyişməsə rəng sevgisi, amma insan var ki, psixologiyadadır, inkişaf etdirib özünü, amma rəng sevgisi eyni qalır, amma həmin o rəngdə olan xüsusiyyətlər o insanın xasiyyətinlə uyğun gəlmir. Məhz insanları rənglərə görə ayırt etmək, sən sırf bu rəngi sevirsən, səndə bu xüsusiyyət var. Yox, səhvdir, bəli. Ümumiləşdirmə var. Bizim dədə-babamızdan, bizim mentalitetdə təəssüflər olsun ki, ümumiləşdirmə ilə uşaqları belə böyüdürlər. Yəni, mən bunun sualının cavabını istəyərdim, bir də fikrimi bildirmək istəyərdim ki, misal, mən özümü inkişaf etdirdikdən sonra siz orada qeyd etdiniz ki, insan özünü dərk 50 yaşda da ola bilər, 30 yaşda da ola bilər. Mən özümü dərkdən sonra, inkişafdan sonra, psixologiya ilə, şuur altında, özümlə məşğul olduqdan sonra negativləri çıxardıb, blokajları çözəndən sonra baxıram ki, rəng sevgim eyni qalıb. Yəni, rəng sevgim dəyişmə, o mən dəyişmişəm. Çünki bizdə belə bir xüsusiyyət var ki, hə, bir insan 40-ında nədirsə, 70-ində də olacaq. Yəni, xasiyyət dəyişməzdir. Amma mən düşünürəm ki, xasiyyət dəyişəndir. İnsan özünü dəyişdikcə, xasiyyət də dəyişir. Sizcə, yəni, sualımın cavabı, bir də düşüncəm, yəni, düzdümü? Aha, indi baxın, mən o suala belə bir cavab vermək istəyirəm ki, əslində, baxın, uşaq vaxtı mən sevmişəm, məsələn, üçün yaşıl rəngi. Mən böyüyürəm, amma yenə də yaşıl rəngi sevirəm.
Bu mənim xarakterimlə əlaqəli deyil əlbəttə ki. Sadəcə mənim seçimimdir və mən o seçimimə sadiq qalıram. Yəni bu əslində tam olaraq bir mənalı şəkildə belə deyil. Axı mən bayaq da vurğuladım ki, psixologiyada dəqiq bir şey, yəni bu mütləq şəkildə belə olacaq bir şey yoxdur. Biz hər zaman təxminlər də verməliyik ki, belə də ola bilər, bəlkə bu cürdür, bəlkə elədir. Və bəli, düz deyirsiniz ki, məsələn elə insan var ki, o özünü dəyişdirir, inkişaf elətdirir, amma mütləq şəkildə rənginin seçimini dəyişdirmir. Yəni mütləq şəkildə hamıda eyni cür olmur. Belə insanlar da var. Dediyim kimi istisnalar var. Amma ümumi götürəndə biz daha çox çoxluğa baxırıq axı. Məsələn psixoloji testlər də eləyəndə baxırsınız ki, 3 variantda 3-ündə də nəsə hiss edirsiniz. Amma deyirik ki, daha çox hansını istəyirsən? Daha çox hansını seçirsən? Seçimdir bu. Amma insanın xarakterinin dəyişkən olması mütləqdir və bu cür də olur. İnsanın temperamenti dəyişmir, amma xarakteri dəyişir. Çünki biz temperamentlə doğuluruq, xarakterlə sadəcə biz formalaşırıq, sosiumun içində formalaşırıq və əgər mənim yanımda pozitiv xarakterli insanlar varsa, mən də əlbəttə ki, nə qədər negativ olsam da istər-istəməz pozitivləşəcəyəm. Nəyə görə deyirik, ətrafınızı düzgün seçin ki, həyatınız da o cür olsun. Nəyə görə biz bunu hər zaman vurğuluyuruq? Ona görə də, yəni sizin dediyiniz o fikirlə razıyam ki, xarakter dəyişir, buna razıyam və həmçinin də razıyam ki, insanın rəng seçimi dəyişməyə bilər. O, əgər özünü tapıbsa vaxtında daha tez dərk eləyibsə və o dərk eləyən vaxt artıq müəyyən bir rəngi seçmişdirsə, indi də yenə həmin rəngdədirsə, burada bir qəbahət problemli bir şey yoxdur. Aha, bir də sualım olacaq, öz istəyirəm. Bəs məsələn, bizə müraciət misal, bir insan bizə müraciət edir ki, sırf onu hər hansı bir məsləhət verərkən, sırf sən falan rəngi sevirsən, sən emosionalsan və yaxud da o insan emosional ola bilər, amma bunu test şəklində ona verərkən o insan o testin təsirinə düşüb daha da emosionallıqla, daha da yox, mən qaranı sevirəm, sövməm bitdi, məndə bu xasiyyətlər var. Və bunu dedikcə baxırsan ki, insan həqiqətən də onu özündə yaradır. Əvvəl yox idisə, bu indi var. Sizcə bunu belə yanaşma, yəni doğrudurmu sırf hansısa bir insana? Baxın, mən bu suala belə bir cavab vermək istəyirəm ki, insanlar ümumiyyətlə bir-birinin qəlbini qırmadan bir-birindən danışmağı öyrənməlidirlər. Yəni, biz əgər kimisə qəlbini qırırıqsa, bu bizim öz şəxsi travmalarımızla da bağlı ola bilər, günlük həyat tərzimizin yaxşı olmaması ilə də bağlı ola bilər, iş problemləri ilə də ola bilər, şəxsi problemlərlə də ola bilər aid. Amma hər hansı bir testi keçirərkən bu testin cavabında müəyyən bir cavab çıxıbsa, o insan onu olduğu kimi özünə qəbul edirsə, demək ki, bu adamın özünlə tam olaraq barışığı yoxdur. Bu insan özünü tam olaraq kəşf eləməyib. Və əlbəttə ki, psixoloqlar ona çox önəm verirlər ki, o belə deyir, şapkadan gətirib o şeyi demək olmaz. Əlbəttə ki, olmaz. Biz ümumiyyətlə insana baxırıq üzünə və bilirik ki, bu sözü bu adama demək olar, yoxsa olmaz. Və psixoloqun digərlərindən fərqi nədən ibarətdir? İnsanın eşidə biləcəyi qədər danışmaq, insanın görə biləcəyi qədər göstərmək, hiss edə biləcəyi qədər hiss etdirməkdir bizim işimiz. Əgər biz onun çürüs çuruslar demiş artığını versək, o insan özünü çox narahat hiss eləyəcək və siz demiş o təsir altında qalacaq. Əlbəttə ki, biz hər zaman nə deyirik? Özünüz özünüzü kəşf eləsəz, gözəldir. Amma psixoloqla özünüzü kəşf eləsəz, daha gözəldir. Nəyə görə? Psixoloq hardasa sizin kənara çıxmalarınızın qarşısını alacaq. Yəni sizin o depressiv hallara düşmənizin qarşısını alacaq və o deyilən o testin cavabı kimi olmaqdan qoruyacaq. Ola bilər çıxsın. Bəlkə məndə çıxıb ki, mən kitabı göstərərəm. Ola bilər ki, mənim məsələn problemim var və mən gedirəm bir psixoloqa, mənə elə bir şeydir ki, mən onun təsirində qalıram. Mən əgər o təsirə düşməmək üçün birinci yenə də onu araşdırmalıyam. Bu insan mənə nə dedi? İnsan araşdırmacı olmalıdır. Yoxsa deyirlər ki, bu san hə buyam, o san hə oyam. Elə deyil. İnsan elə mübahisə edə-edə, özünü araşdıra-araşdıra, inkar edə-edə özünü tapır əslində. Nə üçün deyirlər çəkişməsən, bərkişməsən? Elə özünlə də çəkişməlisən də arada bir. Özünün fikirlərindən, özünün hisslərindən düzdür. Bəzən biz deyirik ki, sənin o idivin bəzi istədiyi şeylər var, sən onu eləməməlisən, amma onu bastırmaq da olmaz. Onun da bir ortaq nöqtəsi var, onu da tapmaq olur. Buyurun, kitabı bir daha göstərirəm. Nəyə görə sual verdim? Çünki elə insanlar var ki,
deyirsən ki, məsələn, biz etap-etap getməliyik. Yox, deyir ki, mən bir seansdan mən nəticə görmək istəyirəm. Olacaqsa bir seansdan olsun, olmayacaqsa fəsi olmaz. Halbuki o əzizindir və ona kömək etmək istəyirsən və qalırsan çarəsiz ki, necə yanaşırsan ki, həm şiş yanmasın, həm belə bir söz var, kebab. Ona görə, bu sualına görə ünvanladım ki, yəni necə yanaşmalıyıq həmin insanlara. Necədir? Ümumiyyətlə, psixoloq bir dənə bir şey anlamalıdır ki, bizim işimiz əslində naşükür işdir. Nə mənada naşükürdür? Həm şükürlüdür, həm naşükürlüdür. Çünki bəzən insana hər şey eləyirsən, baxırsan ki, hər şeylə əslində biz işimizi görürük. Biz insan üçün eləməli olduğumuzu eləyirik. Necə ki, əməliyyat eləyən həkim öz Hipokrat andında söz verib ki, mən bu insanı xilas eləyəcəm. Biz də söz vermişik ki, biz insanın həyatını, ruhunu xilas eləyəcəyik. Amma bir insan sənə naşükürü eləyirsə, bir insan səndən nəsə tələb eləyirsə, bu onun problemidir, sizin yox. Və bir də biz bir şey anlamalıyıq ki, mən hər zaman bunu deyirəm. Mənim əlimdə qızıl o çubuq yoxdur ki, dınq eləyim, vurum sənə, sən dəyişəsən. Xeyr, yoxdur. Hər şeyin bir müddəti var. Özünü tələsdirəcəksənsə alınmayacaq, məni tələsdirəcəksənsə heç alınmayacaq. Yəni insan öz psixoloqunu özü seçir, insan öz psixoloqunu özü yəni araşdırır, özü hiss eləyir, özü gedir yanına. Amma psixoloq yəni görücü, baxıcı deyil ki, sənin üçün nələrsə sənin üçün görsün və desin ki, belə olacaq, belə olacaq. Elə bir insan yoxdur həyatda. Əgər ki, sən güvənmirsənsə, heç ilk gündən getməsən daha yaxşıdır. Heç kəsin başına biz belə silah tutub yanımıza gətirmirik ki, insan özü seçməlidir. Özü seçəndə 50% irəli gedir xanım. 50% özü artıq hər şeyi həll eləmiş olur. Digər 50%-i birləşib birlikdə həll edirik. Belə. Çox-çox sağ olun. Başqa kimi sağ olun, buyurun. Başqa kimin sualı varsa buyursun. Var, var. Bir dəqiqə. Sizi yormaq istəməzdik. Rahat olmayın. Mən kəmələrdə qalıram əslində. Sadəcə, mən işləyəm, bilmək istəyirəm ki... Saat 21.02-dir. Ona görə soruşdum elə. Oy, maşallah, maşallah. Vaxtıcə keçdi, hiç bilmədim. Onda axırıncı sualı verək, yoxsa bir neçə sual da verə bilərik? Əgər qısa-qısa olacaqsa, biri üç sual verməsə, bir sual, bir sual olsa, bir iki suala da cavab verərəm. Oldu. Olar mı? Aha, buyurun. Adilə xanım, buyurun. Adilə xanım. Adilə xanım Abbasova sualınız var idi, əlinizi qaldırmışdınız. Buyurun, sualınızı verin, mikrofonu yandırın. Salam, hər kəs salamlayıram. Sələ xanım da gözəl təlim üçün təşəkkür edirəm. Həm də görməyimə, tanımamı şad oldum. Mən uşaqlıqdan, yəni əvvəldən, elə indiyənə qədər həmişə ağ-qara rəngi sevmişəm. Elə həmişə də elə olub, ümumiyyətlə ağ-qaramı sevirəm. Amma son bir neçə ildə özümdə narıncı rəngi xoşlamağımı aşkarlamışam. Bax, bunun nə olduğunu, nədən olduğunu bilmək istəyirdim ki, bu narıncını uşaqlıqda görəndə sevmirdim. Aha. Narıncı bir də ki, bilmirəm, salat mürəh necə deyilir? Bax, bir salat bu, bir narıncı. O da çalardı. Bəli, o da çalardı. O da yaşılın, biraz açıq yaşıl. Bəli, hə, qıçqıram. Bəli, bəli. Bax, bu iki rəngi görəndə uşaqlıqdan heç vaxt sevməmişdim. Ya, o rəngdə giyinənlər olanda da mən əsəbləşirdim. Amma son vaxtlar o rəngləri özüm də sevirəm. Bax, bunu bilmək istəyirdim. İndi bilmirəm, amma son günlərdə, son 1-2-3 ayda ağdan başqa heç nə görmək istəmirəm. Bəlkə mövsümlə bağlıdır, deyə bilmərəm. Bax belə. Bunu bilmək istəyirdim. Bu saat mən sizə cavab verəcəm. Əslində, buyurun, siz sağ olun. Əslində, mən bayaq vurğuladım ki, rənglərin insan xarakteri ilə asılılığı və yaxud da bağlılığı var, amma əhval-ruhiyyəsi ilə daha çox bağlılığı var. Məsələn, mən bunu indi analiz eləyərək, tam olaraq bilirsiniz necə, burada 200-dən çox insan var. Mən görürəm, bayaq baxdım, bəlkə də daha artıqdır, bilmirəm. Yəni, 200-300 insanın qarşısında bəzi şeylər var ki, mən onları deyə bilmirəm. Yəni, biraz daha belə deyim də, orasını burasını kəsərək, biraz daha mədəni şəkildə, daha belə, necə deyim, öz bildiyim kimi loru dilə qısa-qısa danışacağım ki, siz məni tam olaraq yəqin ki, hiss eləyəcəksiniz. İnsanlar ümumiyyətlə uşaqlıqda tərbiyə alırlar. Biz həmişə tərbiyə alırıq. Tərbiyə necə olursa, biz o cür çərçivədə böyürük. Sonra böyüyəndən sonra bizdə bəzi içimizdən belə duyğular, emosiyalar çıxmağa başlayır. Bastırdığımız emosiyalar, duyğular. Onda da biz içimizdə bir üsyan baş qaldırır. Üsyan baş qaldıranda bizim
fikrimiz dəyişir və rəngimiz də dəyişir. Yəni bunun bir mənalı şəkildə bundan əlaqəsi var. Narıncı rəngi bayaq mən vurğulayanda demişdim ki, daha çox üsyankarların rəngidir. Bayaq bunu dedim mən sizə və dedim ki, bəlkə də unutmuşam o cümləni demək. Əvvəllər çox vaxt üsyan edən insanlar, üsyana qalxan insanlar əllərində məhz narıncı bayraq götürürdülər. O vaxtı Janna Darkda və s. hamısının əlində narıncı bayraq olub. Yəni Cəsur Ürək filmində də narıncı rəngdən istifadə edirlər. Yəni bunun bir çox mənası ola bilər. Siz öz içinizdəki ilə mübarizəyə qalxmışsınız, ətrafdakılarla, bəlkə çox sakit olmuşsunuz, indi daha aktiv olmaq istəyirsiniz. Bunun çox mənaları var. Ona görə nə desəm, hər halda bir fikirləşəcəksiniz məncə bunu və araşdıracaqsınız yavaş-yavaş. Aha. Digər suala da keçək və sağollaşıq yavaş-yavaş ki, mən də inşallah evimə gedim çıxıb. Zərif xanım, Məsumə xanım bir dənə sual versin və yeni suallar olanlar çoxdur. Amma bir dənə tövsiyə edəcəm. Siz hər biriniz Vüsarı xanımın şəxsi səhifəsinə keçə bilərsiniz. Hər zaman bunu deyirəm. Yəni o səhifəsi də bizim Instagram səhifəsində izləyicilər arasında qeyd olunubdur. Və suallarınızı birbaşa ona da verə bilərsiniz. Və imkan daxilində çalışacaq ki, sizin suallarınızı cavablandırsın, yönləndirsin. Heç narahat olmayın. Və yaxud növbəti təlimlərdə də Vüsarı xanım öz səhifəsində də tez-tez elan elədiyi müxtəlif tədbirlər olur, təlimlər olur, forumlar olur. Orada iştirak edə bilərsiniz. Yenə də həm söhbət ola bilərsiniz. Yaxşı, Məsumə xanım zəhmət olmasa sualınızı verin. Bayaq yazmışdı Məsumə xanım. Mikrofonu qaldıra bilərsiniz. Buyurun. Axşamınız xeyir olsun. Təşəkkür edirəm Kənan müəllim. Salam Salih xanım, çox sağ olun gözəl təlimə görə. Təşəkkür edirəm. Sualım bilirik ki, soyuq rənglər var, bir də isti rənglər var. Kimlər soyuq rəngləri sevir? Kimlər isti rəngləri sevir? Bax, onu bilmək istəyirəm. Gözəl sualdır əslində. Mən elə fürsətdən istifadə edib Kənan müəllim sizdən də bir xahiş edəcəm. Əgər mümkünsə, mən indi təlimdən çıxandan sonra vaxtınız varsa bir rica etmək istəyirəm. Slaytları bir neçə şəxs yazdı ki, bir daha verə bilərsinizmi? Əgər imkan olsa... Sarı xanım, ondan buyurun. Daha yaxşı təklif edim icazənizlə. Buyurun, buyurun. Sizin PowerPoint-dakı slaytlarınızı artıq bizə göndərmisiniz. Əlimin altındadır. Bəli, göndərin. Mən də ondan suyu istifadə edəcəm. Və Dr. Rəqimov Telegram kanalında onu paylaşacağım ki, kim istəyirsə onu tək baxsın, yox. O slaytları öz kompüterində yükləsin. Özündə də mülahizələr kitabçası kimi istifadə eləsin. Xahiş edəcəm. Biz də artıq əlimizdədir. İndi Müsali xanım desin ki, yox, vermirəm. Yox, mən sizə o qədər güvənirəm ki, mən sizə qarşı yaxşı rəngdəyəm, mən sizə çox güvənirəm, ona görə də görürsünüz ki, hazırladığımı hətta... Hətta bir gülməli bir şey də deyim sizin, çünki mən bayaq da dedim canlı yayımda, mən özüm magistratura tələbəsiyəm hal-hazırda və bizim psixologiya dərsimiz var orada. Məndən xahiş eləmişlər ki, bir dənə slayt hazırlayaq və mən o slaytı verəndən sonra mənim kolokvumlarıma qiymətlərim yazılacaq inşallah. Çünki mən hər zaman cavab verdiyimə görə kolokvumları yazmıram, şifa cavab verirəm və bu həm də mənim kolokvum üçün lazım idi. Xahiş edirəm, sabah paylaşın, onda mən sabah verim təhvil sonra. Yəni elə olsun ki, mənim slaydımdır. Yəni hüquqlarımı qoruyum. Yox, orada heç bir hüquq problemi yoxdur. Mən sizə bir şey deyim. Zarafat edirəm. Sadəcə mən əvvəllər özüm də burada səhv yazdım. Nə yaxşı ki, Yeganə xanım düz yazdı. Deməli, Əli xanım. Bəli. Mən sualım qaldı amma. Cavabsız. Suala mütləq cavab verəcəm. İndi elə ona gəlirdim. Yəni, dedim, sadəcə xatırlatma eləyim. Alınmırsa problem yoxdur. Deməli, baxın, soyuq rənglər var, düz deyirsiniz, və isti rənglər var. Əslində, soyuq rənglər hansı rənglərdir? Siz özünüz də bilirsiniz. Boz rəngdir, ağ rəngdir, çox açıq səhray rəngdir, mavi rəngdir, yaşlı müəyyən tonlardır. Bəli, bəli, eynən. Amma daha çox bayaq dediyimiz qışqıran rənglər hansılardır? Bunlar daha çox qırmızı, narıncı, yəni daha, necə deyim, gözə çarpan rənglərdir də. Məsələn, biz qaraya isti rəng deyə bilmirik, çünki qara əslində qışqırsa da bəzən, amma həmçinin də o orta bir mövqədə dayanan bir rəngdir. Ən çox gözə çarpan sarı, narınca, qırmızı rənglərdir. Bu adından da bəlli olduğu kimi 8 bizim xarakter tipimiz varsa, bunun 8-inin də bölgüsünü aparsa, daha çox hipertim, isteroid tipləri və şizoid tipləri meyllənirlər bu qışqıran rənglərimizə. Digər rənglərə daha sakit insanlar meyllənirlər. Məsələn, boza, qarıya, ağa daha çox epileptoid insanlar meyllənirlər. Həmçinin də depressiv kədər tipləri
meyillənirlər. Ona görə də belə konkret demək olmur. Bəzən görürsünüz ki, bak görürsünüz xanımdır ki, mən ağla qaranı xoşlayıram, birdən-birə narıncı xoşlayıram. Deməli onun içində bəzi duyğuları baş qaldırmağa başlayır. Axı bizim emosiyalarımıza da təsir edir bu rənglər. Dediyim kimi mən əgər otağa girirəmsə, otağın rəngi mənə xoş gəlirsə, mən o otaqda rahat oluram. Bəs niyə psixoloq otaqlarını xüsusi seçirlər? Nəyə görə orada rənglərə üstünlük verirlər? Siz narıncı otaqda psixoloji konsultasiya keçə bilərsiniz. Həyat boyu ola bilməz. Niyə psixoloq otağında kitab rəfləri olur? Özür istəyirəm, həzək gəlmişdi. Niyə psixoloq otağında hər zaman kitab rəfləri olur? Orada kitab bizə güvən verir, rahatlıq verir, bir özünü gətirir. Yəni, özünüz də görürsünüz ki, rənglər belə psixoloqlar mavi, yaşıl, açıq bənövşəyi rənglərdən istifadə edirlər və yaxud da 5 tonlardan istifadə edirlər, ağ tonlardan istifadə edirlər ki, rahatlıq yaratsın bizim üçün. Ona görə də mən yəni, rəngləri belə tam olaraq bölgüsünə aparmıram. Təxmini deyirəm ki, belə ola bilər. Yenə də özünüz də araşdırın. Mənim təxminlərim gördüyüm insanlarda tutuşdurduqlarım bu qədər idi. Çox sağ olun. Təşəkkür edirəm. Gözəl təlimə görə. Buyurun, təşəkkür edirəm. Bir dənə məqamı qeyd eləmək istəyirəm icazənizlə. Deməli, ahəng psixoloji inkişaf və reabilitasiya mərkəzinin də gördüyünüz arxa fonundakı o loqotipinə fikir verin. Orada A və H hərfinin qarşısında da loqotipin əsas hissəsini belə birləşdirsəniz olur R. Və qalan söz olur nə olur? A, H birləşir, bir yerdə olurlar, loqotiplə bir yerdə olur R hərfi və ahəng rəng. Bəli. Nəsə bir sir var, burada nəsə bir sir var, düşünülmüş bir loqotipdir. Ahəng rəng. Burada insanlar öz ruhları ilə harmoniya yaşadıqlarına görə, ruhlarının ahəngində olduğuna görə mən düşünürəm ki, ahəngə inşallah ki, mən hər kəsi dəvət edirəm, elə ki, mən sizi də çox istəyirəm ahəngdə görmək. Ahəngdə insanlar hamı gələndən deyirlər ki, məsələn, reception gülür, hamı burada gülür. Yəni, burada qaşqabaqlı insan yoxdur, həqiqətən. Hətta mən seansdan çıxıram, baxıram, kimsə qaşqabaqlı, deyirəm, nə olub, niyə belə oturmuşsunuz? Yəni, heç sevmirəm belə qaşqabaqlı. Düzdür, arada biz də oluruq, insandır, oturur, otaqda qanqara ola bilər, həyatının problemlərini həll edə bilər, həmişə gülmək olmaz. Amma çalışmaq lazımdır ki, mühitdə bir-birimizə müsbət enerji verək, bir-birimizə daha xoş enerji verək ki, insanlar bizdən o cür faydalansınlar və bəyək vurguladığımız kimi hamını qara rəngdə görməyək. Hamımızı rəngarəng görək ki, hərə öz rəngini tapsın və bu həyatda xoşbəxt olmağı öyrənsin. Çox Belə. Sağ olun, minnətdarım. Sizə çox gözəl təlim, çox maraqlı. Rəngarəng, rəngli, çox kaloritli, rəngli bir təlim oldu. Həqiqətən də maraqlıdır. Mən rəngləri çox sevirəm özüm də elə. Özüm də özümə məxsus bir təlim hazırlamışam. Satış psixologiyasına bağlı və orada rəngləri də istifadə edirik. İnsanın ehtiyaclarını qiymətləndirmək üçün, hal-hazırdakı ehtiyaclarını istifadə etmək üçün şəxsiyyət tipləri və s. əlaqələndirmişəm. Düzdür, biraz belə qəliz təlim alıb. Yəni, çox sevirəm. Ona görə hələ olan yeni məlumat əldə edəndə deyirəm, aha, bu məlumatı da mən yaxşı istifadə edəcəm. Yerində istifadə edəcəm. Əlavə edəcəm öz təlimlərimə inşallah. Beləsi, çox sağ olun, minnətdarım. Siz sağ olun, çox təşəkkür edirəm. İnşallah yeni görüşlərə də nəhayət ki, bizim təlimimiz baş tutdu. Bir daha təşəkkürümü bildirəm və 28-ci canlı görüşə hamını dəvət edirik. Canlı spikerlərlə görüşək. Bəli, bəli. Sağ olun. Sağ olun, görüşərik. Sağ olun.